Haber verdiğimiz kimi milletvekili Gənirə Paşayeva sentyabrın 23-cü səhər saatlarında komaya düşərək mərkəzi klinik xəstəxanasına yerləşdirilib. Xəstəxanadan verilən son dəqiqə açıqlamaya görə Gənirə Paşayevanın vəziyyəti ağır olaraq qalır. Baş həkim Kamran Musayev bunları deyib. Gənirə xanım reanimasiya şöbəsindədir. Bütün lazımi tədbirlər görülür. Əlimizdə mövcud olan tibbi imkanların hamısından istifadə olunur. Gənirə xanımın müalicəsi üçün Türkiyədə olan həmkarlarımızla daimi əlaqədəyik və konsultasiyalar aparırıq. Gənirə xanımın vəziyyəti hazırda çox ağırdır, deyə baş həkim bildirib. İlkin məlumatda Gənirə Paşayevanın komaya düşməsinə səbəb kimi pəhriz üçün qəbul etdiyi dərmanlar göstərilir. Məlumat üçün onu da xatırladaq ki, Gənirə Paşayeva 24 mart 1975-ci ildə Tovuz rayonunun Düzqırıqlı kəndində dünyaya gəlib.